Salam əziz 7-ci sinif şagirdləri. Bu videomuzda 7-ci sinif yeni nəşr dəstliyimizə səhifə 117-ni izah edəcəm. Bundan əvvəlki səhifəni izah etmişdim. Mütləq mövzuları ardıcıl izləyin, ardıcıl öyrənməyə çalışın. Videoları izləyirsinizsə, mənim izahlarımı başa düşürsünüzsə, kanala abunə olmağı, like atmağı və hər videoya şərh yazmağı unutmayın. Sonra hansı Amazon'dan istəyirsiniz, sonra və ya Dim'dən mi istəyirsiniz, hansı vəsaitdən mi testlər istəyirsinizsə, onları da paylaşın. Demək, çalışma birə baxaq. Deyir, 3 bıçağın A variantında 2 iti bıçağı ola bilərmi? Mən keçən dərsimizdə də bu haqda bu çalışma haqqında danışmışdım. Bir 3 bıçağı siz bilirsiniz ki, alfadır, betadır və qammadır. Alfa, beta və qamma bunun daxili bıçaqlarıdır və daxili bıçaqlarının cəmi 180 dərəcə etməlidir. Düzmü? Və siz də bilirsiniz ki, İti bucaq 90 dərəcədən kiçik bucaq idi. Keçən dəs bunları danışmışdı. Bir üç bucağın iki bucağı iti ola bilər. Bir bucağı kör və ya 90 dərəcə ola bilər. Məsələn, düz bucaqlı üç bucaqdan baxsaq, düz bucaqlı üç bucağın bir bucağı düzdürsə, qalan iki bucağın mütləq və mütləq alfa və beta nə olmalıdır? İti bucaqlar olmalıdır demişdik. Əgər bir bucağı düz bucaqdırsa, qalan iki bucağı nə olmalıdır? İti bucaqlar olmalıdır demişdik. Demək, ikisi iti olanda biri düz olur. Sonra baxın, bu üç bucağa fikir verin. Məsələn, kör bucaqlı üç bucaqdan danışırıqsa, kör bucaqlı üç bucaq belə ağızda çox açılmış üç bucaqdır. Düzü, bu kör bucaqdır. Əgər bir bucaq kördürsa, digər ikisi bu alfa ilə beta, alfa və beta mütləq iti olmalıdır. Uşaqlar, bax, buna diqqət yetirirsiniz. Biri kordursa, digər ikisi mütləq iti olmalıdır. Biri düzdürsə, digər ikisi mütləq iti olmalıdır. Bax, bunlara diqqət edirsiniz. Üçü kör ola bilməz, iki dənəsi kör ola bilməz. Niyə görə iki bucağın ikisi də kör ola bilməz? Çünki, məsələn, kör bucaq neçə dərəcən başlayır? Kör bucaq 91 dərəcədən başlayırdı. Ən kiçik kör bucaq 91 dərəcədir. Çünki kör bucaq 90 dərəcənin 180 dərəcə arasında yerləşirsə, yəni 91-dən başlayır. Tam ki, üç bucağın bir bucağı 91-dir. O birisi bucağı da bir nədə kör deyək. Lap o da eyb yoxdur olsun 91. 91-dən 91 heç üçüncü bucağı yazmadan bu böyük oldu 180 dərəcədən. 182 dərəcədir. 180-dan böyük oldu. Heç bu iki dənəsinin cəmi 180-dan böyük oldu. Biz üç dənə bucağın cəmi 180 bilirdi yaxı. Bax, buna görə olmaz. Bax, ona görə bir bucaq 90 dərəcə düz bucaqdır da. Bir bucaq, məsələn, kör bucaq 91 dərəcə ola bilməz. Çünki heç bunun üçüncü bucağını yazmadan bu elə 180 dərəcədən böyük oldu. Üçüncü bucağı yazmadan 180-dan artıq çıxdı. Ona görə indi bizim bu sualımızda deyir ki, A variantında 2 iti bucağı ola bilərmi? Bəli, 3-ü də alfada, betada, qammada iti ola bilər. Yəni, 3-ü də iti ola bilər, 2-si də iti ola bilər. Alfa və betada iti ola bilər, 2-si də iti ola bilər. Ola bilər. B variantına baxaq. Deyir, 2 düz bucağı. Ay, uşaqlar, 2 düz bucağı olsa, düz bucaq 90 dərəcə. 90 dərəcə, 90 dərəcə elədi 180 dərəcə. Bəs bunun 3-cü bucağı nə oldu? 3-cü bucağın da üstünə gələndə 180-dən böyük bir bucaq əldə edəcəm ki, demək ki, ola bilməz. Bilməz. Niyə görə? Çünki 3-ünün cəmi 180 eləməlidir ona görə. Sonra deyir, cavabınızı əsaslandırın. 3, ona görə yazırıq ki, 3-ünün cəmi 180 dərəcə etməlidir. Etməlidir. Burada x-i 180 elədi. 3-cü hara getdi bəs. C variantına baxaq. 2 kör bucağı, yenə deyirik ki, 2 kör bucağı, yəni 91 tutalım, olab, obri də 91 olsun, kör bucaq, bu böyük oldu 180 dərəcədən. 3-ünün cəmi birlikdə 180-da bərabər olmalıdır. 180-dan, 3 bucağın bucaqlarının cəmi nə 180-dan kiçik ola bilməz, nə 180-dan böyük ola bilməz. 3 bucağın 3 dənə bucağının cəmi 180 dərəcə eləməlidir. Burada əgər ikisi də kordursa, kör bucaq 91 dərəcə, 90-dan sonraki bucaqlar 91-lə başlayır. Lab ikisini də 91 götürsəm, 180 dərəcədən böyük oldu. Halbuki 3-cü bucağı toplamamışıq biz burada. Demək ki, ola bilməz.
Ola bilməz. D variantına baxaq. Bir kör, bir düz bucaq. Uşaqlar, kör bucaq tutalım 91 dərəcə. Düz bucaq 90 dərəcə. Bu oldu 181. Olmaz. Heç üçüncü bucaq yoxdur. Üçüncü bucaq hanı? Bax, çalışma 2. Çalışma 2-dəki düz bucaqlı 3 bucağın bucaqlarının növünü deyin. Düz bucaqlı 3 bucaq çəkək bir dənə. Bax, A, B, C üç bucağı. Bu A bucağı düz bucaqdır. Əgər düz bucaqlı 3 bucağın bir bucağı düz bucaqdırsa, digər B və C bucaqları alfabetdə adlandırıram. Alfa və betdə nə olmalıdır? İti bucaqlar olmalıdır. Və düz bucaqlı 3 bucağın bir bucağı 90 dərəcə, yəni düz bucaqdırsa, digər iki bucağı iti bucaqlarını cəmi nə qədər eləməlidir? 90 dərəcə eləməlidir. Bu düz bucaqlı 3 bucağın qaydasıdır. Əgər ki düz bucaqlı 3 bucaqdırsa, düz bucaqlı 3 bucağın digər 2 iti bucağının cəmi 90 dərəcə etməlidir. Çünki bu ikisi 90 eləməlidir ki, bu da 90, 180 dərəcə, üçü birlikdə 180 dərəcə etmiş olsun. Düz bucaqlı 3 bucağın düz bucaq olmayan 2 bucağın cəmi haqqında nə deyə bilərsiniz? Sualı oxumadan mən onu dedim uşaqlar, heç bilmirdim sualda onu deyəcəkdi. Düz bucaqlı 3 bucağın düz bucaq deyil, digər iki bucağının cəmi də bizə nə verməlidir? 90 verməlidir. Nəyə görə 90 verməlidir? Çünki bu ikisi 90 olmalıdır ki, bir dənə də burada düz bucaq təpəsi 90 var. 90 ilə 90 dərəcə bizə 180 dərəcəni versin. Yəni, daxili bucaqların cəmi 180 dərəcə etsin. Bu cəm 90-dan böyük, 90-dan kiçik, 90-a bərabər təkliflərin hansı doğrudur? Təbii ki, üçüncüsü doğrudur. Niyə görə doğru olduğuna dedik ki, bu ikisinin cəmi 90 etməlidir ki, bir də düz bucağımız 90-da, onlar birlikdə 180 etsinlər. İndi baxaq B variantına. B variantına nə deyir bizə? Bərabər tərəfli 3 bucağın bucaqlarını necə? Bərabər tərəfli haqqında keçən dərsimizdə danışdığım videoları ardıcıl izləyin. Çünki nöqtəsinə qədər bir-bir hamısını izah eləyəm. Çünki sizin bunlar yuxarı sinifdə 9-cu sinif gəlib buraxılışa hazırlaşdığınız zaman hamısı bir-bir qabağınıza çıxacaq bunlar uşaqlar. Bax, mən indi 9-lara dərs deyəndə görürəm uşaqların zəiflikləri. Siz də aşağı sinifdən zəif gəlirsiniz. Bu qaydaları bir-bir itirirsiniz. İtirməyin. Bax, bir qayda dəftəriniz olsun. Mənlə birlikdə yazın. Nə qayda deyirəmsə yazın. 9-da o qayda dəftəri əlinizdə olanda o qədər rahat olacaqsınız ki. Demək, B variantında bərabər tərəfli 3 bucağın bucaqları neçə dərəcədir? Bax, bərabər tərəfli 3 bucaq dedim, 3 bucağı da 3 tərəfi də bir-birinə bərabər olandır. Və demişdim, yeganə 3 bucaq idi ki, bərabər tərəfli 3 bucaq. Onun bucaqlarını bizə deməyə ehtiyacı yox idi. Biz onun 60 dərəcə olduğunu bilirik. Bərabər tərəfli 3 bucağın 3 tərəfi bir-birinə bərabərdir. 3 bucağı da 60-60-60-dır. Və istənilən 3 bucağın, uşaqlar, fərqi yoxdur. İstənilən 3 bucağın bütün bucaqların cəmi 180 dərəcəyə bərabərdir. İstər bərabər yanlı, istər bərabər tərəfli, istər müxtəlif tərəfli, istər düz bucaqlı 3 bucaq olsun. Bütün 3 bucaqların, bu daxili bucaqların cəmi 180, xarici bucaqların cəmi isə 360 dərəcədir. Baxaq indi çalışma 3-ə. Dəftərdə elə dəftərə hər hansı 3 bucaq çəkin, daxili bucaqların təsbit derivativini ölçün. Bu bucaqların qiymətlərinin cəmi neçə dərəcə olduğunu müəyyən edin. Transporter ilə ölçmək lazımdır. Bir üç bucaq çəkək. Transporteri mən indi planşetin üzərinə qoymuşam ölçmək üçün. O transporterin ki düz ortasında nöqtə mi deyim, xət mi deyim, nöqtə kimi var onun düz ortasında. Onu qoyun, bax bura. Niyə yazmadı? Transporteri qoymuşam, üstünə deyə yazmır. Bax, düz bura qoyun. Aşağı düz hissəsi var. Transporter belədir də. Belə. Bu hissədəki olan nöqtəni qoyursunuz bunun üstünə. Bu hissəsini də qoyun, bax, bunun üzərinə. Və burada mən gördüm ki, məndə eləyir 40 dərəcə bura. Sonra bu hissə görüm nə qədərdir məndə? 35 dərəcə. 35 dərəcə.
Bu görüm neçə dərəcədir? Beş derecede. Bak transporterin yine bu transporteri bu transporter değil tutalım böyle. Bu hissesini getirin bura koyun. Bu düz hissesini getirin bunun üzerine koyun. Ve buradan 105 derece olduğu göründü mende. 105 derece. Şimdi sizde neçə derece olacak? Özünüz koyup üstünde çekin gösterin. Deyir ki bu üçdən bu bucaqların qiymətləri cəmləcə olduğunu müəyyən edin. 40 üstə gəli 35 elədi 75-in üstünə 105 gəldiyimiz zaman 180 dedi görürsünüz. Hər üç bucağın bucaqların cəmi 180 dərəcə etməlidir. İndi baxaq şəkil 4-ə. Çalışma 4, çalışma 4. Çalışma 4-də nə deyir bizə? Şəkil 14-də hansı bucaqlar doğru verilmişdir? Bax, şəkil 14-də fikir verin A bəndində. A bəndində sizcə doğru verilibmi? Əgər bu bir düz bucaqlı 3 bucaqdırsa, düz bucaqlı 3 bucaqdan burası 90-dırsa, mən dedim ki, bununla bunun cəmi bizə verməlidir 90 dərəcə, düzdür. Bax, indi bu. Bura 50-dir, bura 15-dir. 50 üstə gəli 15 elir 65 dərəcə. Amma mən demişdim ki, Alfa ilə beta cəmi düz bucaqlı, üç bucaqlı 90 dərəcə eləməlidir. Əgər bura 90-dırsa, bura 90-dırsa, bu ikisi 90 eləməlidir ki, 90-90-180 dərəcəsin. Demək bu doğru deyil. Sonra bu A variantı. İndi baxıram B variantına. Deyir ki, B variantında biri 40-dır, biri 50-dir dərəcələr üstünə göstərin. Biri də 100 dərəcədir. Baxaq. Uşaqlar siz buna 90 dərəcə deyə bilməzsiniz. 100 veribsə 100-dür. Deməyin ki, axı 90 dərəcəyə oxşuyur. Xeyr, heç də oxşamır. Bunlar birlikdə 190 dərəcə elədi. Xeyr, səhvdir. 180 dərəcə eləməli idi. Elə 3 bucaq ola bilməz. Elə 3 bucaq yoxdur ki, onu 3 bucağın daxili bucaqların cəmi 190 versin. 180-dən nə kiçik, nə az, nə çox etməlidir. Sadəcə 180 etməlidir. Baxın, indi bu 3 bucağa. C variantında fikir verin. 14-ün C variantında. Bura 90 dərəcədir. Bura 45 dərəcədir. Bura 45 dərəcədir. Bəli, doğrudur. Niyə görə? Çünki 45, üstə gələ 45 bizə verir 90 dərəcə. Bu da 90-dır axı. 90 üstə gəl 90-da eləyir 180 dərəcə. Bəli, bu doğrudur. Bu tam doğrudur. İndi gedək D variantına. 71,5 üstə gəl 32,5 üstə gəl 76 görə nə verəcək? 71,5 üstünə 32,5 gələndə demək 104 tam edəcək. 104 üstə gəl 76 o deyəcək 180. Bəli, 180 verdiyinə görə doğrudur. Doğrudur. Bundan 3 bucaq ola bilər. Demək bu doğruydu. Bu doğruydu. Bunlar isə doğru deyil. İndi baxaq 5-ci çalışmaya. Çalışma 5-də nə deyir? Verilmiş bucaqlar 3 bucağın daxili bucaqları ola bilərmi? Ola bilərmi? Nə üçün cavabınızı izah edin. Uşaqlar, 3 bucağın daxili bucaqların cəmi 180 dərəcə eləməlidir. A variantında 21 dərəcə üstə gələk, 35 dərəcə üstə gələk, 121 dərəcə, mənə 180 dərəcə verməlidir. Demək, bu verəcək 56, 56-nın üstünə gələndə 121-i, eləcə 177 dərəcə. Xeyr, doğru deyil. Doğru deyil. B variantına baxalım, 180 dərəcə eləməlidir. 56 üstə gələk 90, üstə gələk 24 dərəcə. Dərəcələr üstünə həmişə qeyd edin. 56. Bu 56-dır. 56 ilə 24 eləyəcək 80. 80 üstə gələk 90 eləyəcək 170. Yəni bu da doğru deyil. 180 dərəcə eləməliydi. C variantı. 72 dərəcə, üstə gəl 15 dərəcə, üstə gəl 55 dərəcə. O da bərabərdir.
72 ilə 15 dərəcə edəcək 87 dərəcə. 87 dərəcə üstünə 55 dərəcə gələndə 12, 1, 7, 13, 14, 142 dərəcə olmaz. 180 eləməli idi dedik. D variantına baxaq. 15 dərəcə üstə gəl 62 dərəcə üstə gəl 103 dərəcə. Bərabərdir 77 dərəcə üstə gəl 103 dərəcə. Bərabər 180 dərəcə etdiyinə görə bəli, bu doğrudur. Qırmızı ilə göstərək, bu doğrudur. İndi baxaq Y variantına. 32 dərəcə üstə gəl 85 dərəcə üstə gəl 67 dərəcə. O da bərabərdir. 32 isə 85 gəlsə, gəl belə deyək də, 97 dərəcə üstə gəl 85 dərəcə, o da bərabərdir. 12, 1 yadda, 17, 18, 182 dərəcə. Demək bu da doğru deyil. F variantı da bu şəkildə, bu da ödəməyəcək uşaqla. 95, 102 ilə 4 bizə gəlib 200 cavab verir, 200 yaxın cavab verir. Özü toplu hesablayasın, o da 100 əşrət etmədiyinə görə ödəməyəcək. Çalışma 6-ya baxaq. Üçgənin daxili bucaqlarının ikisi verilmişdir. Üçüncü bucağı tapın. Üçgənin bucaqlarının ikisi veriləndə üçüncünü tapmaq üçün bax, üçün cəmi 100 əşrət eləməlidir. 65 dərəcə ilə 43 dərəcəni toplayacağım. Eləyəcək 108 dərəcə. Üçüncünü tapmaq üçün, üçüncünü tapmaq üçün 100 əşrət dərəcədən çıxacağım 108 dərəcəni. O da eləyəcək 72 dərəcə. B variantına baxaq. B variantına 90 üstə gəl 29 dərəcə bərabər 119 dərəcə. Üçüncünü tapmaq üçün 180 dərəcədən çıxacağıq 119 dərəcəni bərabər də 71 dərəcə edəcək. Sonra C variantına baxaq. C variantında 5 üstə gəl 55 dərəcələr elədi 60 dərəcə. 180 dərəcədən çıxıram 60 dərəcəni elədi 120 dərəcə. C variantı da getdi. D variantına baxırıq. 145 dərəcənin üstünə 12 dərəcə gələndə eləyəcək 157 dərəcə. Sonra 180 dərəcədən 157 dərəcəni çıxacağıq. 23 dərəcə qalacaq. 3-cü dərəcəmiz 23 dərəcəymiş. Y variantında 100 tam, onda 4 üstə gəl 52 dərəcə. Bax, bu da tamdır. Bu da tamdır, 100 tam. Eləyəcək 152 tam, onda 4 dərəcə. Tamla tamı toplayırıq. Sonra 180 dərəcədən çıxıram 152 tam, onda 4-ü. Bunun da burasına vergül qoyub 0 yazırıq. 180-dən 1 vahid verib, ondan 4 çıxanda 6. Vergül, vergül. Vergülün altında yazılır. 179 qalır burada. 79-dan 52 çıxanda qalır 27. 27 tam, onda 6. Demək bizim 3-cü bucağımız 27 tam, onda 6 olmuş olacaq. Sonra F variantına baxıram. 45 dərəcə üstə gəl 67 tam, onda 8 dərəcə. Bax, tamla tamı topluyorum. 45 üstünə 67 gələndə eləyəcək 112 tam, 112 tam, onda 8 dərəcə. 180 dərəcədən 112 tam, onda 8 dərəcədən çıxanda burada qalacaq 2, burada vergül. Burada qalır 179 tam qalır da, çünki bir vahid götürdüm axı. 9-dan 2 çıxanda qalacaq 7, 7-dən 1 çıxan 6, 67 tam, onda 2 dərəcə. Olacaqdır. İndi baxaq nömrə 7-yə. Çalışma 7-də nə deyir bizə? ABD 3 bucağının, bax ABD 3 bucağı bu 3 bucaqdır. Bucaqların dərəcə ölçüsünü müəyyən edin. DK paraleldir AB olarsa uşaqlar. DK paraleldir. AB söhbəti çox böyük bir məsələdir. Əgər bu xətt bax Əgər bu xətt
bu xəttə paraleldirsə, onda burada daxili çarpaz bıçaqlar əmələ gəlir. Xətt bu xəttə paraleldirsə, onda bu arada kəsən sayılır. Kəsənin burası 60-sa, bunun burası da 60-dır. Bura 20-dirsə, bu da 2 paralel arasında kəsən sayılır. Bu 20-dirsə, bunun burası da 20 edəcək. 60-la 20 elədi, 80-80 üçün 100 gəlində 180 görürsünüz, doğru oldu. Deyir, indi ABC üçbucağın daxili bıçaqlar cəmi. Biz deyirik ki, bizə deyir ki, DK paraleldir AB-yə. Bu şərtə görə bu şərtə görə BD və AD paralellər arasında nə olur? Kəsən rolunu oynayır. Kəsən olur. Kəsən nə əmələ gətirir? Kəsən daxili çarpaz bucaqlar əmələ gətirir. Yəni bizdə baxın ABD bucağı bax A-dan gəlirik B-yə, B-dən də gəlirik D-yə. ABD bu bucaqdır. Bucaq A, B, D. B ortada da A'dan gəlirik B'ye, B'dan gəlirik D'ye. A, B, D bərabər 60 dərəcə. Bucaq B, A, D. B, A, D isə bərabər olur 20 dərəcə. Bu daxili çarpaz bucaqlara görə. Bəbşiyyətdə. Və burada da ABD üçbucağının daxili bucaqları ortaya çıxmış olur. Bu 15-in A variantıdır. İndi B variantında. B variantında DK paraleldir. AB olduğu üçün olduğu üçün bax 2 paralel arasından BD və AD nə rolunu oynayır? Kəsən rolunu oynayır. BD və AD kəsən rolunu oynayır. Oynayır. Kəsən rolunu oynayır. Kəsəndə nə əmələ gətirir? Kəsən daxili çarpaz bucaqları əmələ gətirir. Elə bil ki, daxili çarpaz bucaqlara görə kəsənin bu tərəfindəki bucaq nədirsə, digər tərəfindəki bucaq da o qədər olmalı. Onda burada 32 olacaq. Kəsən daxili çarpaz bucaqlar bərabərdir çünki. Daxili çarpaz bucaq əmələ gətirir. Qısa yazdım. Gətirir. Demək ki, onda olacaq bizim, ki bunları silim görüm nə yazılmışdı orada. BAD bucağımız. Bucaq BAD. Bax, bu B-dən A-ya gəlir. Buradan D gəlsin. BAD. BAD bucağımız bərabər olacaq 32 dərəcəyə. O tərəfdən də obrisi 98 dərəcədir. 32 dərəcə ilə 98 dərəcəni toplasaq eləyəcək. O da 120-130 dərəcə. Bax, bu x-in cəmi elədi 130 dərəcə. Bura 130 dərəcədirsə, 3-cü də 180-dən 130 çıxsam 50. 3-ü bilik 180 eləməlidir də. 180 dərəcədən çıxıram 130 dərəcəni, o da eləyəcək 50 dərəcə. Yəni bucaq A, B, D elədi neçə? 50 dərəcə. Sonra indi üçüncüsünə baxaq. Üçüncüsündə də ki, A, B, K, D-yə paraleldir deyə. Yenə bunlar çarpaz, kəsən rolunu oynayır. Kəsən çarpaz bucağına gəlir. Bura 75-dir, onun çarpazı burada da 75 idi. Bu 21 isə bunun çarpazı bura 21-dir. Bax, ona görə yenə eyni cümlə burada yazılır uşaqlar. Deyirik ki, D, K paraleldir A, B olduğu üçün daxili çarpaz bucaqlar əmələ gəlir ki, burada ona görə bizim bucaq D, A, B-miz 21 dərəcə, bucaq A, B, D-miz isə 75 dərəcə olacaq. Yəni, bura 75, bura isə 21 olacaq. Sonra 75 ilə 21 dərəcəni topluyuruq, eləyir 96 dərəcə, 180 dərəcədən 96 dərəcəni
96 dərəcəni çıxacağıq. 84 dərəcə etmiş olacaqdır. Hara? A, D, B bucağı. Bax bura. A'dan gəlirsiniz D'yə, D'dən də gedirsiniz B'yə. Eləyir A, D, B bucağı. Bura eləyəcək 84 dərəcə. Bu səhifəmiz bu qədər. İnşallah başa düşmüşsünüzdür. Videoya baxdınız. Əgər yararlana bildinizsə mütləq like atmağı və videoya şərh yazmağı unutmursunuz uşaqlar. Bir də abunə olun ki, kanalı artıra bilək. Hələlik, sağ olun.